Qarabağda Konstitusiya qaydasının saxlanması vəzifələrini həyata keçirən Azərbaycan hərbiçiləri noyabrın 13-də Laçın yolunda erməni sürücü tərəfindən olan terror aktına cavab olaraq Laçın yolunu bağlayıblar. Kanal 13 Turan İnformasiya Agentliyinə istinadən xəbər verir ki, Ermənistan tərəfi Rusiya sülh məramlılarının vasitəçiliyi ilə yolun açılması məqsədi ilə danışıqlar aparır. Ötən gün səhər saatlarında Şuşa şəhəri yaxınlığında Azərbaycan postu hücuma məruz qalıb. Silahlı erməni Azərbaycan hərbiçilərinə qumbara atıb, onlardan biri yaralanıb. Terror aktını törədən erməni Rusiya sülh məramlıları tərəfindən saxlanılıb. Erməni kütləvi informasiya vasitələrinin məlumatına görə separatçı rejim azərbaycanlı hərbiçilərə hücum faktını təsdiqləyib. Sputnik Ermənistan hadisənin yanlış versiyasını yayıb. Bu versiyaya görə azərbaycanlı hərbiçilərin təxribatına cavab olaraq adam azərbaycanlıların blokspotuna qumbara atıb. Bu məqamda düşmən orada olan erməni maşınlarına qarşı nizamsız atəş açıb, deyə məlumatda bildirilir. Amma Rusiya sülh məramlılarının videosunda görünür ki, vəziyyət blokspotlarda sakit idi. Hətta Azərbaycan hərbiçiləri terrorçuya qarşı cavab atəşi açmayıblar.